Salam əleyküm əziz dostlar. Azərbaycanda foto və videoya gedən uğurlu yol burdan keçir. Dəlil var. Yasin və Orxan bəy hardadır? Yoxdurlar. Orxan yolu tanıyır da, bizim evdə özü də başa düşsün də. Uli diri uli diş. Uuuuz, göydə deyiləm mən səmada azam quş. İkisindən də zəhləm gedir, Yasindən ən çox zəhləm gedir, onun baterikasını çox saxlayır. Orxan da heç söz bilirsin. Milyon, amma indi yox. Süz bir çiçək, qaldır bir toz, mənə lazımdır boz. Süzün yüzlü çiçək, niqa sürüşərə. Bir iki qələm, əylənirik necə çirkin ərəb. Sıyıq eşidək, deyin eşidək, gəng gəng. Həyat oyundu biz burada kitab, biz dişindək. Bu arada respektdə pasterlər olsun. Pasterə respektlər burdan. Olsun deməyini mi kəstələsin? Baxıram pəncərədən çölə bayırdı. Küləyəsin. Baxıram yaşlar dirənir sən oğlum yerinəsin. Görmüşəm diploma yoxsa da den çox pop sür görmüşəm evladıyam çünki 90'ları. Yine yazdıkça ömrümlə dəqiqələr attıq. Düşündüyümü deməsən doğlar səni nəyə getdin var amma bizə getdin artıq. Avtonəqliyyat vasitəsi xoddadır. Açında adam var alın. Biraz başım qaraldı Allah. Görmədim səni. Qardaş maskabı taxdı. Maskalanma da bu. Maskalanma da varım. Səni də götürürüm. Niyə maz? Çəkilişdə balıq pişirdilər, balıq qızardılır. Başımın növbəsi nəsəkdir? Başımın növbəsi simləndi, yaz. 055. Ay, bu nə zarif atar. Gör, kömək edir, həmən maz. Yazsın. İlk tərfəsi. Xoş gəlmişsin, uşaqlar. Oy, bre, kimsə orada PUBG oynayır, sənə PUBG səsə işittim. Bax, deyirəm də, bundan gəl. Uçuruq, qədər. Qaqaş nişanlısını evinə gətirir, ailəsi ilə tanışır eləməyə boşum. Evi girəndə koridorda, boşum qıza əyilir, əqqabısını çıxardır, cord bir dənə qoyur da. Aralığa söz qatmaqçı çövür ki, ailə qəşə lüstür, bu zaman koridor lüstür. Deyirsən qəsdir, də ki, görsən, sıçarsan ki, adam. Gedim al. Görəkdir, ey verib də malısın sənə. Sən niyə? Oğlum, sən boynunda nə var elə? Hə, var. Sən boynunda nə var elə? Nasıl talan yorundayım. Evimdə qrim edim o. Allah haqqı, bilirəm ki, orada bir 10 dəqiqəli material var. İndi burdan sənə üzvə deyirəm, Orxan. Orada mənə çox söymə. Bilirəm, o söylesin. Yəni, 100 pay montajda normal söylesin, amma çox söymə də yaxşı. Evdə oturam, sıxılıram, nəsə qaralıram. İstilik gəlir, hiss edirəm ki, nəsə gedir sana. Stop, 9 yaşı var, ey. Məhəbət sənəcəyim, heç bu sədə başlayırım şahat sən. Getdim ona. Bax. Bilmiyorum dostum. Yəqin onun nəsə terədəkdir kimi şey var, eyni qoşursan, bütün ışıqları eyni qoşursan. Terə, ay. Qardaşım, Nizami, ay. Nə yazılı bu olsun? Nə? O, bu. Nə nədir? Bu da bu. Ekranı qoşma. Ekranı qoşma olsun. Eminim. O ne demek? Karaların içindeki tek olarak böyle edilmem. Bütün yürekleri toka. Çok. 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 Kim gələcək? İndi bizim çəkilişimiz başlayır. Belədirlər də, qrimyorla bir şey yapacaq. Belə fərsiz qrimyorla da gey olurlar, heç olsun. Hər hansısa bir istedalığı göstər. Bas kameranı, kameranı. Yasin, eləyə bilərsən elə. 2-ni götürürüz. 2? Baxmadım, ev oba götürürəm. Tərəsiz 2 oldu. Eləyə bilərsən elə, Orxan. 5-i. Sağ olsun, mən Instagram-ı yazarsam, mən şu olaraq.
Çok seviyorsunuzdur. Telefonların sesini aşağı eləyin. Vekva. Sessizə Salam dostlar, Zarafat Plus verilişinə hamınız xoş gəlmisiniz. Bravo! Tamaşaçılara xahiş edirəm bir şeirdən. Şeir? Yoxunda axı şeir deyil. Aç saatın deyil. Şapsan şapsan deyil. Aç saatın tez deyil. Desən. Valla aç saatın tez deyil. Oradan ha, axır neçə verişli şeir yoxdur, nə məsələn? Demişdim, tanışın deyil şeir deyil. Tapanmadım ki. Valla tapmadım. Ölkən deyil. Oradan ne yapacağız? Xala şeir. Xatarət edin. Şey var, ana qayıt kəndə gəldi. Hə? Bomba çıxdı. Orxan, Orxan, bu nədir? Bizə yamandır. Adam yıxandı. Yasin, nə oldu? Üstündə qoruyucusu var. Ay. Qoruyucusudur. Parlamentdən çox hansı məsələlər müzakirə olunur? Hansı məsələdir? Eləmə, eləmə, eləmə. O nə deyir? Çünki mənə onunla... Gedir. İstədi mi? Bir ərəb şeyhinin oteldə ölmə səbəbi nədir? Ürək qan damar sistemində gedən pozuntu və şəkərli diabet. Sən demə? Əslində, əmir! Əmir, qan sistemində yox olar. Bu qədər əmir. Pozuntu. Bir dənə fırçıbələr. Var. Ha, yaş da var. Da görürəm də kör bəyəm. Sən dur burda. Sən də sorğusun Allah nəsə deyir. Belə bir belə dolmalı. Davay sakit. Birazdan yola çıxacaq. Sən dur burda. Allah bilir nəsə deyir. Daha çox belə bir şey. Davay. Davay, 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 davay. Başqa enerji yaxşıdır, davay. Sakit. Sonuna geldi. Bu sefer ise Rediye kanalından adalet. Hay. Ben gidiyorum efendim. Bugün burada kalma. İşim varsa gel. Ay yok inahtar yok. Dedim gün işleyen gelsin. Al kızım fal. Yok ya. Şey. Değil mi? Şey. Değil ki. Tutmanı bir tane izah edin hemen. Hangisi? En şor göz varlık. Kapçalını bağlı. Tuzluktur. Ayıp. İğrendi ya lan. Dil kapçonlu sözü. Pis ol. Nete hansı şorca sözüne uygun geldi. Tank. Bugünkü veriliş cuman elik yaxşı olacaq. Çünki nənə gəlib, partlatmalı. Trend bir. Getdik, başlayamaz. Davay gəl. Dura. Telefonları səssə qoyam. Telefonları səssə qoyam. Səssə. Nənə komandamızın adı nədir?
Repetali eştani, taşidimi şiştani, teşekona hohorda, odami zehle burda, toniş hoge çıkıverde, gogo nemeş tübşede, çitop dahtar notami, kaydı bu kardeliz riz, şehrin müellifi, cenz nermeçar ruhlu, üreyi eruzla döylen, remelle üzülen, remel behriyle döylen, hizanın bütün istelerini bilen, cenz nermeçar, yumarist, publisist, senarist, afirist ve videograf Süleymanlı Orhan'dı. Ona göre... Orhan'a bile şey yazdığına göre teşekkür edeyim. Demek istedik ki bir de yazma. Bir de yazma Orhan. Ne var ama bir de Orhan. Hay. Rekkedir ha. Rekkedir ha. Başta mı ne? Benim balalarım adam özünü harda yandırar. Harda? Da bizde. Çemence. Bütün seybetlerde. Ne ne o diyeceğiz o sen diyeceğiz ne diye harda dom diyeceğiz. Tamam. Alıkmasın. Nezasız. Sağ canıma duvar ile. Allah çömeğine. Hansı kapta yemek yemirler? Hansı kapta? Ayakkabıda. Mehmet Silivri. Hay. Mənə Marvel-dən alan necədir? Necədir? Sol kimi qəbul elədi. Sual deyirəm mənə qulaq. 15 gün işte, 15 gün evde olan süper kahraman hansıdır? Hansıdır? Aquaman. Sen ben niye DC'den sual? Emin ol DC diye kakam. DC diye. Çok iyi. Ülkemizde cancıların önü ilk defa ne var kesilir? Ne var? Sünnet edilende. Ben de çok umut. Nene bak işte. Kırmızı renkli dişlere ziyan olan şey nerede? Kerpiz. Niye doğru? İçin niye? Enana. Ben de ya. Ha. İngiliz dilinde başa düşü danışmayan heyvan hansıdır? Hansıdır? Açarka. Paşinyan diyor. Saat 1 tırnacorda ne meşgul ediyoruz? Ne? 2 yaşındayım. Nene beğendi. Yakşın. Ferit oradansa Ferit. Nene peç olanda ne mi? Allah kahrolsun. Kırıldı. Kırıldı abi. Tank bu kadar uzaqdan olacaq ha. Bu yaxından olacaq. Yarıya bölsən ikisi görsənməlidir. Ha, yaxından olacaq onlar. Onu bilmək istəyirəm. Ba belə olacaq. Uzaqdır belə. Mən çünki yaxın olsun. Ha, bildim yerləşmirlər axı kadro. Bu hissə. Bildim bura var. Bura seçməyə fərqi nədir? Ha, bu boş buraxmalıyam axı. Bu montajda bu olsun deyə. İki kadro olmalıdır da. Yarısından bölmüşəm. Bu bir kadro olacaq, burada bir. Onun üzü olacaq. İkisi bir kadroya yerləşmir axı yoxsa? Bu dil yaxın olsun. Onda gəl ancaq sərrafı götürüb. Onda ancaq gələ sərrafı götürüb. Biraz somsa yaxınlaşdırdı. Yaxınlaşdırdım, onda hərəsinin bir üzü olacaq. Nənənin də üzü gəlir belə olacaq. Sağ olun, gələn görüşlərə də. Bravo! Çəkirəm. Otur, otur, durar. Gəl, gəl, gəl.
Bingo. Ha?